Şəkidə Ulu Öndərin xatirəsi yad edilib. Bu münasibətlə məktəblilər tədbir keçirib. Tədbirdə Şəki Təhsil Şöbəsinin nümayəndələri də iştirak edib. 5 nömrəli tam orta məktəbdə baş tutan tədbirdə ümummilli liderin həyat yolundan, Azərbaycan üçün gördüyü işlərdən, siyasətindən danışılıb. Ulu Öndər Heydər Əliyevin ölkəmizə rəhbərlik etdiyi illərdə Azərbaycanın əldə etdiyi nailiyyətlərdən bəhs olunub. Qeyd olunub ki, məhz ümummilli lider Heydər Əliyevin sayəsində Azərbaycan öz müstəqilliyini qoruyub saxlaya bilib. Həmçinin tədbirdə Ulu Öndərə həsr edilmiş şeirlər və musiqilər də səslənib.